Azərbaycanda koronavirus infeksiyasına 3788 yeni yoluxma faktı qeydə alınıb. 3228 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan publika aza verilən məlumata görə analiz nümunələri müsbət çıxan 44 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 424891 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 366126 nəfər müalicə olunaraq sağalıb, 5636 nəfər vəfat edib. Aktiv xəstə sayı 53129 nəfərdir. Yoluxma və ölüm halları sürətlə artır. Türkiyə Qarabağdakı proseslərlə yaxından və daim maraqlanır. Bu günlərdə Müdafiə Naziri Hulusi Akar növbəti dəfə bəyan etdi ki, Türkiyə həmişə Azərbaycanın yanındadır. Bütün imkanları ilə ölkəmizi müdafiə etməyə hazırdır. Hesab edirəm ki, sentyabrın ikisində Füzulidəki beynəlxalq hava limanının açılmasından sonra Türkiyənin bu proseslərdə hansı şəkildə iştirak etdiyini görəcəyik. Məncə bu iştirak möhtəşəm və qürur verici olacaq. Oxu24.com xəbər verir ki, politoloq Qabil Hüseyni belə açıqlama verib. Qafan Qorus yolunun ölkəmizdən keçən hissəsinin bağlanması haqqında məlumatlara münasibət bildirən politoloq qeyd edib ki, baş verənlər adekvat olaraq yolu bağlayıb. Azərbaycan bununla da Xankəndinə nəqliyyat axınının sürətini azaldı. Eyni zamanda Ermənistana başa salmaq istəyir ki, nəqliyyat və kommunikasiya xətlərinin açılması məsələsində Azərbaycandan asılıdır. Azərbaycan bununla Ermənistanı ağlını başına gətirmək istəyir. Bununla son günlərdə Ermənistanın Zəngəzur dəhlizinin açılması ilə bağlı sərgilədiyi tərsliyin qarşısını almaq niyyətindədir. Əgər bu baş verməsə, Azərbaycan Laçın dəhlizi üzərində nəzarətini bərpa etmək məsələsinə baxa bilər. Azərbaycan bu addımları atırsa, demək ki, nəyəsə araqlanır. Baxın, sentyabrın ikisində Füzulidə beynəlxalq hava limanı işə düşəcək. Hesab edirəm ki, bundan sonra Azərbaycanın müttəfiqlərinin hərbi tranzit səviyyəsi daha yüksək mərhələyə qalxacaq.